izleyicini röhbədə gördüyümüz məsələni araşdıraq. Şərtləri burada qeyd eləmişəm, deməli üç uzaqlı, təpə uzaqlı altmış. Buralı buraya bərabər, buraya buraya. Buranın sahəsi 8-dir, buranın sahəsi 15-dir. Burada göstərmişəm bizdən buranın sahəsini tapmaq tələb olur. Dərhal keçək əllər. Bura 60-dir, buranı alfa götürürəm, onda bura 120-dir. Alfa olar, hamısı 180 olsun. Bərabər yaxın olduğuna görə burada alfa olar. Onda bura 180 çıxar, 2 alfa olar. Bura 120-dir alfadırsa. Burada 120-dir alfa olar. Bura 2 alfa-minus 60 olar. Topiyonda 180 iləsin. Onda buraya 120-60 qalır. Bunu birləşdirərəm. Bərabər yanlış bucağı, təpə bucağı 60-sa, oturacağı dişik bucaqları da bərabər. Deməli, burada bir bərabər tərəfiz bucağı aldıq. Hamısını x-lə işarət edirəm. Buranın sahəsini bilirəm, buranın sahəsini bilirəm. Mənim bu x-in sahəsini tanımaq lazımdır. Üç bucağın sahəli üstünü bilirik. 2-də 1, A, B, sinus, alfa. Birbaşa burada sinus alfanı tapsam, bu düsturu həm buna tətbiq edəcəm, həm bu üç bucaq üçün tətbiq edəcəm. Deməli, birinci sinus 180 minus 2 alfa bərabərdir. 2 buraq sahə 8-dir. Tərəflər də x-dir. X kvadrat. Bir də bunun üçün tətbiq edəcək. Sinus 2 alfa minus 60 bərabər 2 var olsun, sahəsi 15 bölünsün, tərəflərin hasildir. Bunu buna böləcəm, asan da olsun deyə. Sinus 2 alfa minus 60 bölünsün, sinus 180 minus 2 alfa. Bunu buna böləndə x kvadrat dərkədə 15, 30 bölək 16, bu da 15 bölək 8. Bunun sinusun üstünü açaram. Sinus 2 alfa kosinus 60, minus kosinus 2 alfa sinus 60. Çevirmə tuturundan bunu sinus 2 alfa yazaram. Ayrı məxrəc verirəm, burada qalar kosinus 60, minus, burada bunu buna bölərdə kotanimiz 2 alfa sinus 60, o da bərabərdir. 2-də 1 minus kotanimiz 2 alfa var olsun, kökəndə 3 bölər 2, hamısı bərabərdir 8-də 15-ə. Hər tərəfi, bunu tərəfə keçirib çıxarım. Kökanda 3 bölük 2 kotangiz 2 alfa ortak məxrəc eləsəm mənfi 11 kökanda 3 bölük 2 kotangiz 2 alfa çarpaz vurup o tərəfə keçirsəm belə bir şey alarım kotangiz 2 alfa bərabər demək mənfi 11 bölük 4 kökanda 3 bunu bu qayda göstərim ki, asan da olsun. Bitişik katedir, qarşıdakı katedə nisbətidir. Onda hipotenuza sabıqla taparıq. Bunun kvadratına, bunun kvadratı 169, 13. Bu bizə lazım olacaq. Bu işləri görəndən sonra keçək buraya. Amurdan sinus 2 alfanı bərabərdən asan olsun deyə tapın. Qarşıdakı katetin hipotenuza nisbəti. Kökanda 3 bölünsün 13. Gətirək, məsələn, burada yerinə qoyaq. Bu düşdürdə yerinə qoyaq. Sinus 2 alfaya 4 kökanda 3 bölünsün 13 bərabərdir. 16 bölək x kvadrat, hər tərəfi 4-ə x sayılsa, 4-ə gedər x kvadrat bərabərdir
bölü kök altında 3 saklanırsa bu da bize lazım olacak. Bu gördüğüm üç bucağın sahesini tapak. Beraber taraf üç bucağın sahesini üstünme. Böyle olduğunu bilir. X kvadratını da orada taptım. Kök altta 3'ler 1'ler erişimde 13. Demeli buranın da sahesi 13'dir. Buranın sahesi 8'dir. Buranın sahesi 15'dir. Bu işleri görenden sonra keçirik buraya. 180 çıxar alfa, demeli bura alfa. 60 plus alfa, demeli bura 120 minus alfa. Dikkatle baksanız, 3 bucak A, D, Y, oxşar B, A, C'ye. Oxşar 3 bucaklar, bunun burası 60, burası 2 kız, burası 60. Oxşarlıqdan istifadə edib, bunun buna nisbətini taparam. Deməli, bu qədər bir S deyək, ümumi üçbucağın sahəsi 8, 13, 15, plus S, bölünsün S-ə bərabər 2X-ın x'ın nisbətinin kvadratı deyilir 4. 21, 36 plus s bərabərdir 4, 36 bərabərdir 3, s də bərabərdir 12. Oranda tapmış olduq. Deməli bizim axtarılan 8, 15, 13, 12, 13 plus 12 beraberdi 25.